Ben de senin gibi yazmışım şiir. Derdimle eşkimi etmişim hayır. Ağıl unut deyir, yürek sev deyir. Neye kulağı asın, nedir ki hayır? Ben yüreğimle bacarmıram ki. Beni yıxdı həsrət, yıxdı intizar. Bəs edər etdiyim bu giley güzar. Mənə çare olsa, olar tək məzar. Bir ölüb canımı qutarmıram ki. O gedib, yasını saxlayıram mən. Qəlbimi dərdiyle dağlayıram mən. Kişiyim, içimdən qan ağlayıram mən. Yalandan gözümden yaşarmıram ki. Aşık olan belə edər niyetini. Yaşasın yarımın saf məhəbbəti. Ne inirəm dünyanın varın dövlətin? Öləndə yorum aparmıram ki. Sevgim, sevgi o deyil ki. İş gücünü atıb, hər dəfə yoluna çıxasın onun. Sevgi o deyil ki, ox kimi batıb gözünə, qəlbini sıxasın onun. Sevgi o deyil ki, əlindən tutub bütün ümidlərini yıxasın onun. Sevgi o deməkdi o yıxılanda, yetişib əlindən tutasın onun. Sevgi o deyil ki, qaşın çatıb, yalandan gözünə baxasın onun. Sevgi o deyil ki, yanında yatıb, hislərin yandırıb yaxasın onun. Sevgi o deyil ki, saatin satıb, barmağına bir üzüyü taxasın onun. Sevgi o deməkdir, bir saat görüb, əvəzinə dünyanı satasın onun. Gələrəm. Gələcəyim. De bir kəlmə. Dözərəm. Eyb yox, ümid ver. Gəlmə, dözərəm. Mən hər işgəncəyə, zülmə dözərəm. Sənsiz ayrılığa dözən biriyəm. Mən səni itirsəm, can itirərəm. Ömrümü vaxtından tez bitirərəm. Özümdən bezərəm, əli götürərəm. Amma mən sevgindən bezə bilmərəm. Qoymaram, qoymaram dudağın ölümdən deyəm. Mən özüm ölərəm, bilirsən niyə? Torpağın altında yatarsan deyəm, torpağın üstündə gəzə bilmərəm.